Assalamu alaykum qardaşlar, mən Şəmsiyə Tursun. Bugün dadam Tursun Barat və apam Sahidə Xəlpaz üçün qulaqlıq verməkçi. Dadam Şərq Türkistan Qolca şəhəri oblası xalq qurultu idarəsin pensiyaya çıxan kadr. Apam Qolca şəhərlik dostluq doktorxanada pensiyaya çıxan kadr. Apam dadam ikisi 2012-ci ildə həcgə verib qaytış tapan Türkiyədə bolğanlığım üçün mən yoxlaş üçün Türkiyəyə gəlgən. Qaytıb ketgan ki, yəni iki qitim mən yoxlaş üçün Türkiyəyə gəldi. Ən ağır qitim 2016-cı ildə kep ketgan ki, biz telefonda alaqıb durduq. Ama 2017 yılı 10. aydan itibaren ben apam dadamdan hiç kanda haber alamadım. Kiyin apam dadamdan 20 yıl kesi videoyalı haberini aldım. Apam dadam ikisi yaşanıp kalan insanlar. Hiçbir devletin kanunsuz bir karşı hareket kılgan emez. Apam dadam ikisinin salamet ki yakışamaz. Onların salamet ki de katlıq en sıravatı Kıtay hükümetinin bu kılgalıqı, apam dadamdan hizgi barğalıqı ve Türkiye kerge küçün beygen cezadır. Bütün dünyadan şunu sorayım ben. Kaç bir devleti bundan bir ceza var? Xitay hükümeti uyğurlarını qayt tərbiyələş bu anısı bilən özgü məcburi xizmət qıldırıb atıdı. Bütün dünya bunun yetərlik avaz çıxarma atıdı. Axırda mən Xitay hükümetidən ata-ananın şərtsiz aldı qoyub yerişini tələb qılımən. Ata-anam günahsız.